Ata hansı övladını tez ağuşuna alır? Öz həyatımıza bir dənə qayıdaq. Uşağımız, övladımız səhv eləyir. Bir var o uşaqlar var. Neynəmişəm, sən də hər şeyi böyüdürsən, ata ilə elə danışırlar, Allah uzaq eləsin. Bir də uşaq gəlir, başını qoyur sənin çiyninin üstünə. Ata səhv eləmiş. Adam ürəyi paramparça olur. Hətta o uşaq nəzərə ala, hərdən pik həddə çatır da, qapını açır kişi, ata. Deyir, bala, getdim buradan. Qapını bağlayandan sonra ürəyində düzdür ya, belə nəsə gəlir gedir, baladır da. Amma sıxıb özünü də, indi o kişinin qüruru var da. Bezdirib də yığıb boğaza övlad onu. Allah o övladlara bağışlasın. Bu gecə də üzümü tuturam həmən övladlara. O övladlara ki, yığıblar atalarını, analarını boğaza. Qumara qurşanın, biri nə bilim pis vərdişlərə, biri içkiyə, bir vəziyyətə qoymusan atavı, anavı. Cavan ikən qocaltmısan. Allah sənə insaf versin. Və bunu da sənin üstünə qoyub dua edib. Allah sənə güc versin ki, qalxasan, qalxa bilərsən inşallah. Narahat olma. Bu gecə demirdin mənə nə qədər özümə suallar verirlər, mümkündür yoxsa bax bu gecə fürsətdir sənin üçün cavan. Ya Allah. O oğul kim ata qapını açıb, atıb onu bayıra, gecənin bir aləmi təsəvvürlə ata evdə oturub, biraz gözü yuxuya yer qapı döyüldü. Yəni görür oğul dayanıb o tərəfdə. Nə istəyirsən? Amma istəyir ha içəri açsın qapını. Bir də içində yalvarır ki, elə bir söz etsin ki, qapını açın, buraxım içəri. Ata da oradan qayıdır, ata deyir, vallahi səhvimi başa düşmüşəm, gedəcək də yerim yoxdur. Bu iki dənə kəlmə bəsdir. Səhvimi başa düşmüşəm, gedəcək yerim yoxdur. Təhlükə sıra budur. Gəlmisən bu gecə dayanmısan Allahın huzurunda deyirsə, iki kəlmə deyirəm sizə. Allah səhvimi başa düşmüşəm, gedəcək qapımda yoxdur. Hara gedirəm, atırlar məni. Bir dənə qapı yoxdur ki, döyüm oranı, ora daxil olum. Gəlmişəm, sığınım sənin la ilahə illallah qapına.